Ay, çox sağ olun. Bu gözəl sabah sabah şən şağıraq ifaya bizi dəvət etdiyiniz üçün Əhməd Bakıxanov adına Xalq Çağlı Alətləri Ansamblı. Ümumiyyətlə, hər səsin, hər nəfəsin mənim üçün, elə bilirəm, bütün dinləyicilərə şamil etmək olar bir fikir. Bir təbiət təsviri var. Maşallah olsun, şəlalə kimi kükürəkdir səsiniz. Çox sevilən, mənim də çoxlarını da çox sevdiyi xanəndə Könül xanım Məmmətli. Xoş gəlmişsiniz. Rüstəm Müslimov və çox dəyərli ansambl. Siz bizi gözəl salamladınız. Biz də sizi salamlayırıq. Bir səsinizi eşidək Könül xanım. Təşəkkür edirəm Səhra xanım. Bilirsiniz ki, mən də sizi çox istəyirəm, çox sevirəm. Yəni, sevgi qarşılıqlı. Bilməyənlər, bilməsə də siz bilirsiniz və bütün tamaşaçılarımızın sabahı xeyirli uğurlu olsun deyirəm və studiyadakı dəyərli qonaqlarımızı da salamlayıram həmçinin. Tamaşaçılarımız da sağ olsunlar, var olsunlar, dəyərli vaxtlarını ayırıb bizi izləyirlər və bu musiqiçi dostlarıma Rüstəm bəy, demək olar ki, buradakı musiqiçilər mənim qrup yoldaşlarımdır, Milli Konservatoriyada, bəli, hər birinə təşəkkür edirəm bugün müşahidə etdilər məni. İnşallah ki, onunızı xoşu... İləliyyən dəqiqələrdə də bir gözəl musiqi ziyafəti dinləyəcəyik sizdən. Hələ nələr olacaq, nələr kimdir. Çox sağ olun. Davam eləyəcəyik biz. Əslam şaşırlar, əziz dinləyəcələrimiz, xoş gördüksün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Uzun illər xatirimdə qalan bir çox şeirlərdən birini hal-hazırda xatırlamaq istəyirəm. Qələminə ehtiramla yanaşdığım şair, yazar Qəşəm Nəcəfzadənin bir şeiri ilə deyir, bədənimiz gizli bir sirrin üstünü örtən qapıdır. Qollarımız o sirrin altında gizlənmiş tirdir. Gözlərimiz isə dərin bir quyudur bu gizli sirri gizlətmək üçün. Yaşamaq enerjisi isə hər an o, belə deyək də, sirrin üstünün açılmasına hazırlaşmaqdır. İnsan doğrudan da bəzən bilmir, nəyi gizlədir, nəyi gizlətmir. Nəyi sirr saxlamalıdır, nəyi sirr saxlamaq deyil. Amma şairin ilhamına gəlincə isə, bəlkə də o sirrin açılmaq məqamı darıxmaqdır. Bəlkə də darıxmaq adilikdən çıxmaqdır. Adilikdən çıxıb qeyri-adi bir ovqatın halına, qurbanına çevrilməkdir. Hər halda könül dünyamız bugün təklif edir ki, yenə şeirin və poeziyanın gücü ilə, qüdrəti ilə könlümüz, ruhumuz qanat çalsın bizim olmayan yerə. Yəni, adiliklərdən çıxaq, biraz qeyri-adi halın məqamına qovuşaq. Bugün musiqi qonaqlarımız artıq bəlli oldu. Həm söhbətlərimə gəlincə çox maraqlı insanlardır. Ümumiyyətlə, düşüncələrini, fikirlərini, hisslərini səmimi şeir misralarına çevirən şairdilər, qələm əhlidilər. Fikrət Qocanın bir fikrini xatırlayıram. Ümumiyyətlə, deyirdi, şairlər kamikadze ömrü yaşayır. Ümumiyyətlə, şairliyə gedən yol iki tərəfli deyil. Yəni, o bir tərəfli yolda həmişə hərəkətdədir. Ümumiyyətlə, şairlik Fikrət Qocaya görə 100 il bundan sonradadır, 1000 il bundan sonradadır. Təklif edirəm ki, gəlin həm 1000 il, 100 il sonradan danışaq, həm o yandan, yəni həm də bu yandan. Odur ki, bəli, səhərimiz, sabahımız, könül dünyamız gəlin şeirlə, musiqi ilə açılsın və xeyirlə açılsın. Bəli, qonaqlarımızı təqdim edim. Azərbaycan jurnalının poeziya şöbəsinin müdürü, şair, yazar Qəşəm Nəcəfzadədir. Bugün qonağımız Qəşəm müəllim, xoş gəlmişsiniz və Ulduz jurnalının baş redaktoru, əməkdar jurnalist, şair. Qulaq səs. Hər birinizi ürəkdən salamlayıram. İcazə verin, əyləşim. Buyurun. Xoş gəlmişsiniz, dəvətimizi qəbul etdiyiniz üçün minnətdarıq sizə, heyətimiz adından. Və deyirik ki, yaşamaq doğrudan da, qul müəllimində sizlə davam eləyək. Qəşəm müəllimdən açdıq proqramı. Yaşamaq deyir dünyanın ən zor işidir. Yaşamaq irəli qovmaqdır keçmişi, hə, Qəşəm müəllim. Yaşaya-yaşaya deyil, başa düşürük, başa düşəndə də nə edirik, işə düşürük. Amma hər halda yaşamaq hissi şəxsi hissin məhsuludur da, haradasa istehsal olunmur ki, üstündə keyfiyyət nişanı olsun. Millətin ürəyindən qopan bir səs kimi, səda kimi, 80 və 90-cı illərin bir nümayəndəsi kimi. Necə yaşayırsınız? Eyni vaxtda doğulan adamlar var ki, onlar mənim doğmam deyirlər. Çoxdan, lap çoxdan ölmüş adamlar var. Onlar mənim əzizlərim, doğmalarımdır. Mən özüm onlardan bir yerdə hiss edirəm. Məsələn, Aşıq Ələskərlə bizi daha çox şey bağlayır. Nəinki mənlə eyni gündə, eyni saatda doğulan adam. Ona görə mən o şərtliklərə çox şərti baxıram. Düşünürəm ki, bu tənqidin fabrikindən, zavodundan çıxmış məmulatlardır. Amma şair
o cür yanaşmanıdır. Yəni bizim düşüncə tərzimiz tənqidçi ilə fərqlidir. Tutaq ki, şair şiir təqdim edəndə tənqidçi sitat gətirəndə şair şiir gətirir. Yəni birimiz əsər ortaya qoyuruq, birimiz sitat, tənqid və s. Mən o cür baxmıram. Qəşəmlə də bizi Qəşəm müəllim bir balaca 10 il müxtəlif vaxtlar ayırsa da mənim yanaşmam belədir. Bu gün amma yol kiçiyin oldu. Söhbət yolu. Buyurun Qəşəm müəllim. Qulu ilə mən razıyam. Yəni bu texniki məsələdir. Aha. 10 illiklər. Ümumiyyətlə mən ədəbiyyatı belə başa düşürəm ki, hər bir şairin təqdim etdiyi həyata ədəbiyyat deyilir. Yəni qula ağ səs həyatı necə təqdim edirsə, o ədəbiyyatdır. Mən necə təqdim edirəmsə, o ədəbiyyatdır. Ədəbiyyat nədir? Sual. Cavab kimi deyirəm. Biz doğulanda bədən adlı bu qaladan içimizi bir çölə çıxartmaq istəmişik. İfadə eləmək istəmişik içimizi, beynimizi. Bayaq siz əvvəldə dediyiniz kimi bədənlə o sirrin üstünü örtmüşük. Rəqs eləmişik, şəkil çəkmişik. Mahnı oxumuşuq, şiir yazmışıq, qışqırmışıq ki, içdən nə isə çıxardıq. Bəlkə 100 min illər keçəcək, yeni bir ifadə etmək üçün yeni bir vasitə yaranacaq. Çünki insan özünü ifadə eləməlidir, insan özün çölə çıxartmalıdır. Necə ki, böyük Füzuli deyir ki, gözümüzə nə görünürsə, dəniz, dərya, meşə, hamısı şəkildir. Qaya şəkildi, meşə şəkildi. Bunların əsası başqa yerdədir. Yəni, metafora təbiətin özündədir. Baxırsan ki, məsələn, deyək ki, motosiklet küçədə pis görünür. O filmdə gözəldir. Bu, bu filmdə racı bu binə alır tərkinə, motosiklet də götürür, gedir. Bakı şəhərində bu çox gülməli çıxar da. Yəni, bir kətdə bir qızı götürüb, motosikletdən qaçasın. Amma kinoda gözəldir. Və bəzən sevgi şiirlərimdə mən, ya həyat yoldaşıma yazdığım bir sevgi şiirində bu inanmır ki, bu mənə. Yəni, sənət həyatdakından insanı daha çox gözəl göstərir. Bu sənətin qaydası budur. Necə ki, motosiklet həyatda yaxşı görünmürdü, kinoda yaxşı görünür. İnsan həyatda bəlkə pis görkürsə, onun şiirdə daha yaxşı görünür. Yəni, sevgi gördüyün deyil, görmədiyin daha çox olur. Ədəbiyyatın düsturu budur ki, həyatdakıları yaxşı göstərəsən. Yəni, bu bizdən asıl deyil ki, biz bunu özümüz qəsdən belə edirik. Alınan foks belə almır. Hər halda böyük şairimiz Məmməd Araz yazırdı bir vaxtlar ki, dünyanın hərdən bir tərsinə fırlanmağını istəyirəm. Ayın qaranlıq tərəfini daha çox görmək istəyirəm. Amma ədəbiyyat qaranaq göstərəndir. Ədəbiyyat elə sizin fikirlərinizə söykənərək deyirəm ki, yəni halal aparan da, haram aparan deyil. Amma ədəbiyyat ayrı, insan ayrı düşüncəsində mən deyiləm. Sizcə siz? Adamlar var ki, hətta onları həzm eləmək olmur. Amma onlarsız piyes yoxdur. O var. Məsələn, teatrda, teatrda, əgər o obrazı olmasa, həyatda nifrət elədiyiniz adam, o tamaşaya baxılmaz. Yəni, bizim ömür boyu çalışdığımız, əlləşdiyimiz, araşdığımız məsələlərdən biri də odur ki, realdakı adam, həyatdakı adam, obraz tutaq ki, və onun prototipi, ədəbiyyatdakı. Bunlar bəzən onlar yerlərini dəyişir. Məsələn, mən sizə çox səmimi deyim. Elə adamlar var ki, çox ləyaqətli, abrı, namuslu, bütün hər şey qaydasındadır. Amma insan kimi mənim üçün çox maraqsızdır. Xüsusun qələm almaq istəyəndə. Çünki onun həyatı, bütün həyatı qaydasındadır. Onun həyatında məni bir qələm adamı kimi cəlb eləyəcək heç bir nüans yoxdur. Adam o qədər gözəl, rahat yaşayıb ki, bilirsiniz, elə bir zavoddan çıxıb da adam. Hə, yəni düşündürən məsələlər yoxdur. Ədəbiyyatda insanı, o ədəbiyyatda insanı cəlb eləyəndə. Ədəbiyyat sualdır, ədəbiyyat suala cavab axtarandır. Bəli, ədəbiyyat o insanın arxasınıza gedir ki, onun həyatı uçurumlarla dolu olsun. O 100 dəfə, heç olmasa bir dəfə ölüb dirilmiş olsun da. Biri var, müəyyən vaxtda doğulub və müəyyən vaxtda da öləcək. Belə bir adam ədəbiyyatı, onun heç vaxt, ədəbiyyat onun arxasınıza gedə bilməz. Biz həyatında, yaradıcılığında, ömür yolunda, hansısa çatışmazlıqlar olan, nə isə yerində olmayan, qarma-qarışıq, bunları sevirik.
Ama hatta onların özünü edebiyata getirenler bile mütləq, məsələn, orada değişiklikler olur. Aydın da yani biz istəyirik ki, biraz, məsələn, mən sizə deyim də, deyirlər ki, edebiyat hayatdan ya bir adım önde olmalıdır. Ya da geride. Ya bir adım, yani onunla paralel gitmemelidir. Deyirəm, ümumiyyətlə, şair şehrində daha çox görünür. Qəşəm müəllim, hərdən bir özündən hərdən bir şey uydurur adam. Hə? Özündən məhəbbət uydurur adam, darıxmasın deyə. Aha, bəli. Mən qulun fikrinə... Sevgiləri ilə, şiirləri ilə dartıb bu dünyanın ömrünü uzatmaq istəyir adam. Çox sağ ol, yadınızda qalıb Səhra xanım, sizə təşəkkür edirəm. Qanımda şəkərim saatdir indi. Sənli xatirələr çıxır aradan. Şəhərin üzünə üç çəkilib üz. Şəhər qımıldanır bir anın altdan, bir xəyal altında çırpınır dəniz. Qanımda şəkərim saat deyindi, bir vaxt, bir bax, qan təzigim yüz saat deyilər. Gözümün işığı azalıb nədir, deməli saatim axşama işlər. Ayrıldı toyuna getdiklərimiz, silindi xatirən oğul uşaqla, köhnə şəhərini dəfn elədilər üzünə çəkilən yar yaraşıqla. Tərif elədiyin o məcnun oğlan bir çölün düzündə atdı yarını, ölmüş sevgisini daşıyır insan, quşlar da qırılmış qanadlarını. Əllərim havanı yaralayır bax, hava parça-parça qalır havada, hardadır? Əllərin dəymir əlimə, səndən bir tikə də qalmayıb burada. Görsən ki, qaranlıq çökür aləmə, görsən ki, axşam da fikir eləmə. Bir uçuq yuxudur gecənin boyu, nə qədər imkan var, rahatlan, uyu. Qəfildən bir çağa salar hay həşir, səhər körpəsidir doğan günəş. Onu avutmağa tələsər hamı. Beləcə salarlar yenə axşamı. Təzədən qaramat basar dünyana. Hanı doğan günəş? Körpəsi hanı? Görsən hər tərəfdən əlin üzülür. Görsən üşüyürsən, yandır özün. Gəlin bir musiqinə gedər üstə mənim, buyurun. Thank you.
Ürəkdən alqışlayıram. İnanın ki, bəzən adam yüksək zövqdən də söz tapa bilmir. Bax, indi o vəziyyətdəyəm. Çox sağ olun. Ürəyinizə, nəfəsinizə sağlıq. Mən bir xeyli vaxtı sizi canlı dinləmirəm, Könül xanım. Ürəyinizə sağlıq. Təşəkkür Bu peşəkar ifaçılarımız, hər biriniz o qədər belə vəhdət qurdunuz, təşkillədiniz. Çox sağ olun. İndi, ümumiyyətlə, bu mahnı həmişə mən dinləyəndə Qulu müəllim, Qəşəm müəllim deyir, həm sevinirəm, həm kədərlənirəm. Bilmirəm, qəribə bir kövrəklik hissi yaradır. Hə, xüsusilə də çox o qədər hissiyyat verdiniz ki, bu mahnıya. Aparıcılıq biraz başı çox qarışdırıb. biraz bu sənətlə daha çox qarışdırıb. Çox, deməli, maraqlı taleyi olan mahnıdır. Bu çox kədərli mahnıdır. Və əgər sarı gəlini tibbi ekspedisiyadan keçirsələr, onun qanındakı kədər əsr Azərbaycan kədəridir. Bu musiqi özü, kədərin özü. Orada belə taleyindən yarımayan, amma ona üsyan da eləməyən, onunla barışan, amma gileylənən bir, nəsə bir insanın obrazı gəlir gözünün önünə. Tam onu da deyim ki, bizim bir neçə mahnımız var ki, sarı gəlin qədər. Adam özün orada hiss eləyir. Burada yəni başqa adam axtarmaq, indi başqa xalqlarda, başqa ölkələrdə artıq başlayıblar, qonşulardan başqa. Bunu paylaşmağa, ona həm müəllif axtarmağa. İndi ifa olundu, bir mənalıdır.
hatta orada çatılmaqdan da çox şey asılıdır. Köyün xanım çox peşəkar səviyyədə onu bizə yaşatdı. Çox gözəl oxudu. Hər halda bütün ümumiyyətlə ölkələrin, dövlətlərin, millətlərin indi üzdən araqların adını çəkməyək. Hamının mahnısı olmağa, hamının mahnısı olmağa layiqdir mahnıdır. Hər birinin bəli, doğrudan da belə deyək də. Amma nə edək ki bizim? Şeir oxuyan, musiqi dinləyən sakit nələri var? Oxucular, dinləyiciləri, hücrələri var. Amma insan var, milyonları var, amma bir sakit yoxsu yoxdur. Bir təsəlliyə möhtacdır. Həmin o təsəlli Qəşəm müəllim, ədəbiyyatdır, poeziyadır və şeirdir. Ümumiyyətlə bilmirəm, bəlkə də elə sizin sözünüzlə sizə müraciət edeyim. Bəlkə dünyanın dərdləri çoxalıb mı ki, şairlərin sayı artır Qəşəm müəllim? Mən bir şey deyim. Bəli. Rəvayətə görə Adəm peyğəmbər dəfn olunanda onun qəbir torpağının palçığı qatılmaqdan ötürü 39 gün qəm yağışı yağır, bir gün sevinç yağışı yağır. Ona görə də insanın canının, təfəkkürünün, düşüncəsinin çox hissəsi qəmdir. Bax, 30-cu illərdə romantika gəldi şiirə, Mikar Müşfiq Səmətov. 60-cı illərin addım səsləri eşidirdi deyə 50-ci illərdə şiirdə biraz torpağa yenmək, realizmə yenmək, laf belə aşağı yenmək var idi. 60-cı illər gəldi realizm, 80-ci illərdə biraz romantika, 90-cı illərdə qulu, yenə realizm. Bir 54-cü ildə Sənatürkün Yazıçılar İttifaqında bütün gənc şairləri yığıb ki, hamınız şiir oxuyun, mən qulaq asacaq. Sənatürkün şiirləri dinlədikdən sonra deyib, hər şey gözəldir, ancaq romantikanın qanadları zəif çırpınır. Poeziya hər şeydən əvvəl romantikadır. Bax, 30-cu illərdə yüksəldi, 50-ci illərdə zəiflədi, 60-cı illərdə lap düzdü, post-sovet məkanında dünyada bir dönüş oldu, daha realizmə yendi. 80-ci illərdə qanatlandı və 80-ci illərin üstündə milli azadlıq hərəkatı gəldi sonra 90-cı illərdə. 90-cı illərdə, 2000-ci illərdə yenə də realizm, yenə də həqiqət, çılpaq, modernizm, postmodernizm. Mən elə gəlir ki, bugünkü şiirimizin romantikası, xəyalı, qəmi, kədəri çatışmır. Bu mənada, mən pis eləyirəm ki, çatmır. Teoridə həyatımızda romantik azalıb. Məsələn, romantik azalıb. Bütöv azalıb. Amma şehrin də növəsi romantikadır. Qəşəm, deməli, mən avtobusda arxada oturmuşam, bir qız, bir oğlan. Bunlar, qız dəqiqədə oğlana deyir ki, telefonla yazışır. Mən pulum, gidək çay içmə. Bunlar haradansa universitetdən çıxıblar. Görünür, qrup yoldaşırlar. Oğlan deyir ki, pulum yoxdur. Deyir, mənim pulum var. Deyir, yox, ey, ora xoşum, deyir, ayrı yerə gedərik. Oğlan bir üzdən bir naməlum adamdan yazışır. Yox, deyir, bəlkə də heyl adam, bəlkə də bir yalancı profildən yazışır. Oğlana deyirəm ki, niyə düşüb ki? Deyir, mən burada, mənim bir qızı var, tanış olmuşam. Deyirəm, haradadır. Deyir, bu, Çində yaşayır. Deməli, artıq insan o virtual aləmdəki romantika var, Çindən dostlama, heç vaxt da heç bəlkə, indi mən o da uşağa heç nə demədim, onun xəyalını qırma. Gördüm ki, bu dünyadakı romantikadan ayrılıb, qəşəm, o dünyanı da bərbad eləmək istəmədim ki, bu Çindəki qızla sən nə dildə yazışırsın? Nəyə gəlmək istəyirsiniz burada? Romantik, bugün insan, bugünkü insan, çağdaş bu şəbəkəni, internetin əsrinə çevir. Yəni, məsələn, adamlar var ki, evin içində WhatsApp-la yazışır. Bu reallıqdır. Oradan yazı ki, çay istəyirəm, bu da yazı ki, biraz özüm. Yəni, bu həddə gəlib. Belə bir şey deyirəm. Yəni, yox, doğrudan deyirəm. Qulu da tanıyır. Yox, bəzən mən özüm də evdə, özüm də eləyirəm. Buradan yazıram. Özünüz eləyirsiniz, qulu müəllim. Yox, özüm də bəzən, görürüm, onu internetdədir, yazıram ki, mən çay istəyirəm. Qulu sözünə qüvvət, bugün romantika can verir. Səhər xanım, mənim, deməli, təxminən 2008-liydi də, Almaniyada şiirimi tərcümə eləmişdim. Onda hara gələk bu fikirdən? Siz davam edin, bəli. Deməli, şiirin tərcümə olundu. Oradan türk yazıcı mənə yazdı ki, almanlar çox təəccüblə qarşıladılar bu şiiri. Ki, şərhdə də bəyəm, sevgi azalı. Orada belə misralar var idi ki, yazırsan ölürəm, min şükür alqış, nə yaxsı sevgidən ölən hələ var. Demək, kişidən də mələyə varmış. Əzrail olanda axı nə olur? İndi bunu alman dilini necə çevirirlər, mən onu bilmirəm. Çünki mən alman dili bilmirəm, tərcümənlik. Amma hər halda fikir orada anlaşılıb da. Orada alman oxucular, oxucular deyəndə yazıcılar, ədəbiyyatçılar, yəni təsadüf adamlar oxumur ədəbiyyatı. Bugün ümumiyyətlə bütün dünyada
Deyirlər, Azərbaycanda ədəbiyyat az oxunur. Dünyada ümumiyyətlə ədəbiyyatı təsadüf adamlar oxumurlar. İndi sizin proqrama təsadüf adamlar baxmırlar. Yəni tutaq ki, ədəbiyyatla bağlı proqramlara ədəbiyyata daxil olan adamlar baxır. Almaniyada ədəbiyyata daxil olan adamlar baxıb heyrətlənib ki, biz artıq yəni insan sevgisizliyindən əziyyət çəkirik. Hər şey var, maş, ölkə, iqtisad, hər bir şeyimiz yerindədir. Amma insanların təəccüblənməyi, heyrətlənməyi, hissiyyəli, bunlar yoxdur. Romantikadan danışırsınız, mələ gəlir ki, yaşca qocalmaq qəşəməli, ağır dərd deyil. Amma insanın ruhunu, fikrinin, düşüncəsinin qocalması da olur. Təbii, təbii. Çox ağır bir məsələdir. Hər halda qolumuzdan uca gəlməyək ki, fikrin badəsi eləyirik, qulu məlum. Deyirəm, təsəllüdür, yaş təsəllüdür. Uca gəlməyək ki. Bugünkü şiirimizdə, bax, buna gətirirəm, bundan da bir fikri yekunlaşdıraq. İki tendensiya var. Bax, Musa Yaqubla radyoda bizim bir mübahisəmiz oldu. Çox sevdiyim şair. Mən də sevdiyim şair. Məsələn, Musa Yaqub deyir ki, eləmədiklərimi yandıram. Gül bülbül məsələsi. Elədiklərimdən canım qutarmaz. Bəli. Gül bülbül məsələsindən danışır. Gül bülbül. Musa Yaqub deyir ki, bülbül, gül bülbülü, bülbül gülü sevir. O güldən ötürü ölür, ona nəğmələr oxuyur, o gül uğrunda atılır. Gülün üstünə tikanları sinəsin, yaralayır, qan axır. Bu Musa Yaqubun fikri və romantikası. Radyoda belə canlı gelir. Mən sizə deyirəm ki, Musa müəllim, bülbül gülü sevmir. Bir axı ondan ötürü oxuyur mahnılar belə. Deyirəm yox. Gül bülbülün yanında ona görə da bülbül gülün yanında ona görə dayanıb ki, gül açılacaq, onun içində qurt var. Bülbül o qurdu yeyəcək, sonra gedib ayrı gülün yanında dayanacaq. Bax bu mənim dediyim realizmdir. Bu realizm ədəbiyyatı öldürür. Musa Yaqubun dediyi romantika. Bülbülün əslində bioloji cəhətçən. Bülbül o qurdu yemək istəyir. Onda filoloji cəhətçən. Aşıqlar, Füzuli və Musa Yaqub deyir ki, ay. O hal ki, bizi mətləbdən uzaqlaşdırır, gəlin ona yaxınlaşmayaq onda. Bəli. Qəşəm müəllim. Mən belə təşəkkür edirəm. İndi alimlər deyir ki, ürəyin sevgiyə dəxli yoxdur. Gəlin baxaq, əziz bizi dinləyənlər bəzəyənlər. Sərxan, alimlər deyir ki, ürəyin sevməyə dəxli yoxdur. İcazə versəydiniz, mən arada sual verərdim. Buyurun. Yox, siz buyurun, xahiş edirəm. Yox, buyurun. Xahiş edirəm, buyurun. Dur, bundan artıq deyirəm, romantikanın ölümünə bundan artıq misal ola bilməz ki. Bir də təkrar edəyək. Alimlər indi sübut eləməyə çalışır ki, ürəyin sevməyə dəxli yoxdur. Bəs bu adamlar harası ilə sevir? Beyninə. Ürəyin deyir, bugün onu sübut eləyir. Sizdə var cavab. Musiqini deyirlər, birazdan deyərsiniz, deyir. Fəqət istəyirəm, əcəl gələndə, dəyərli biz izləyənlər və tamaşaçılarımız, qulaq səsinin romantikasından danışaq, bir balaca misal çəkək. Əcəl gələndə qarşımda heç nə dayanmasın, məni elə çağırsın ki, sevgilim, yuxudan oyanmasın. Amma cazı verin, mən bir oxucu kimi təklif edirəm. Mən istəyərdim yuxudan oyanım. Vəsiyyət üçün. Valla mən əslində o vəsiyyəti də yazmışam başqa şiirdə. Aha, bəli. İşdi qəzadı, səndən əvvəl ölsəm, məni son mənzilə aparırlar görsəm, vəsiyyətimə əməl elə. Bəli. Arxamca su at, uğur dilə. Saçını yolma, köksünü ötürmə. Bəli. Allahın yanına gedirəm, ağlına başqa şey gətirmə. Borçluğun qapısını döyərlər. Yeganə boşdu qaldığım, əvəzini vermədən aldığım son nəfəsdən özgə kimsəni qapıma yaxın qoyma. Bir də ta uşaq deyilsən, burnun suyun gözündən axıdan bu faniyə uyma. Gözəl. Yaxşı. Gözəl. Bu sevgim də daşa dəydi, Könül xanım. Bəxtəvər daşın başına. Gəl növbət musiqini dinləyək. Thank you.
Çox təşəkkür edirəm. Çox sağ olun, əziz tamaşaçılar, bizi izləyənlər və dinləyənlər. Bir daha xoş gördüsün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Yaddaş üçün deyim ki, bugün musiqi qonaqlarımız Əhməd Bakıxanovadan Xalq Çalı Alətləri Ansambludur və gözəl səsi, nəfəsini dinləyirik Könül xanım Məmmədli. Bugün çox maraqlı repertuar hazırlamışsınız. Çox sağ olun. Baxın, həmişə musiqi qonaqlarımızı belə görmək istəyirəm. Siz tez-tez olursunuz bizim efirlərdə. Yəni nə demək istədiyimizi nəzərə alın, xahiş edirəm. Çox sağ olun. Heyziyab oluruq. Ümumiyyətlə bütün bəlalara qarşı qul müəllim, fikir gəlsin bura, immunitet, diri sözdür deyirlər. Bütün bəlalara qarşı ən yaxşı immunitet, diri sözdür. Ümumiyyətlə, şeir var qiymətini vaxtında alır, ya vaxtından əvvəl alır, ya vaxtından sonra alır, ya gec ya tez var. Amma hər halda ya vəlvələdən, ya da zəlzələdən, qəşəm müəllim, bir fikir formalaşır. Musiqi aparır, deyil misin? Əslində, mən də nəsə danışıram. Bilirsin, şeirin görünmək üçün müxtəlif funksiyalar var da. Aha, bəli. O şeiri kağızdan qopardıb ayaq üstə qoymaq lazımdır. Ona göz, qulaq, səs, ürək, ritim vermək lazımdır. Bəli. Şeirin səhnə quruluşu, onun deyiliş tərzi, bax diyorlar. Ola bilsin ki, bir şeirin, məsələn, mənim yadıma gəlir, Əli Kərimin Qayıt şeirinə heç vaxt mənə bəstələyə bilmirdilər. Amma vaxt gəldi ki, həsrətin araya atdı dağ dərə, sönən işi oldum, batan səsi oldum. Buna Qulara xanım gözəl bir mahnı oxudu. Demə hər bir şeirin onun ifa tərzini tapan... Doğulma məqamı var da, bəli. Aktyorlar doğulacaq. Bizdə sərbəst şeirlərə mahnı bəstələyən, nəğmə bəstələyən bəstəkarlar doğulacaq var. Bir gün sərbəst şeirə, zəif mahnı mətnlərinə adətən bəstələyirlər. Gələcək bəstəkarlar doğulacaq, bugün var. Ulduzlar sərhəddir gözlərimizə, başımdan göy basır, altdan yer sıxır. Ölümlə bağlanıb hər tərəfimiz, balaca dünyada adam darıxır, özündən məhəbbət uydurur adam. Ən böyük yalanım gülümsən boyda, göyləri adladım, dünyanı açdım, içinə getdikcə gördüm dünya boş, darıxdım dünyaya səni danışdım. Getdim ürəklərə, gözlərə çatdım, çox işlər, çox şeylər almadı məni. Balaca dünyada gördüm təkəm mən, yalandan özümə uydurdum səni. Ev eşiklə sərhədik, dəyib qaydırıq pisə, yaxşıya, torpaqla başlayıb göylə bitirik, sərhədik sonuncu gözyaşımızla. Qanunla sərhədik, suyla bağlayıq, qalırıq sükutla qabaq-qabağa, açsaq ayağımızı
yerdən düşərik, açsaq ayağımızı, görə düşərik, cızımızdan çıxsaq ki, xilasıyıq. Darxır adam, görür adam, özündən məhəbbət uydurur adam. Allahla sərhədik, xəbis adamların rəkləri ilə, göbud adamların bürəkləri ilə sərhədik, yoxuq, gəlin yeri, göyü, cıraq, çıxaq, özündən şirin şey danışır adam. Çıxıb yalanın üstə Füzuli, çıxıb yalanına yaşayır adam. Dartıb sevgilərlə, şiirlərlə, dünyanı öğütmək istəyir adam. Dünyanı uzatmaq istəyir adam. Hərdən yaşamaq üçün nənəmizin nağıl dünyası bəs eləmir də adama. Deyirdi, dünyada ümumiyyətlə xoşbəxtlik anlayışı yoxdur. Azadlıq və rahatlıq var. Mənim çox sevdiyim, bilirəm elə sizin də çox sevdiyim şair Ramiz Rövşən deyir ki, ümumiyyətlə şair bəli azaddır, amma bu azadlıq çoxlarının narahatlığını, rahatlığını pozur daha doğrusu. Qula ax səsə yaxınlaşsaq əgər, azadlıq imtina mədəniyyətidir. Nədən? Çox şeydən. Məsələn? Dünyada o qədər artıq şeylər var ki. Məsələn, insana lazım olmayan. Hansı ki ondan ötürü can atırlar və ömürlərini onun yolunda sərf edirlər. Mən bunu həmişə deyirəm, xüsusilə bir intihar hadisəsi olmuşdu. Orada maşınla gedirdik, Rəşad Məclisinlə. O dedi ki, mən onu yazacağım profilimdə. Dedim, insan əlində olanla xoşbəxt olmalıdır. Əlimizdə nə varsa, məsələn, Səyyərə Səyyafın Könül Dünyası proqramı var. O hesab eləməlidir ki, bu dünyanın ən gözəl proqramıdır və ən yaxşı aparıcı da onun özüdür. Yoxsa adamlar bəzən əllərində olan, hətta evləri, maşınlar, hər şeylər olur və oturub hesablayırlar ki, bugün görəsən, məsələn, dünya bircasında sonuncu satılan malın qiymətinə qədər və fikirə ki, niyə mən onun sahibi deyirəm? Şəkər tapırlar, cübəcü xəstəliklər, yaxud yalçı deyir ki, mən niyə Nizami Gəncəvi deyirəm? Bir də gördüm ki, heç ümumiyyətlə ortabab bir yazar olanı da, nəinki yaracılı da bir şey deyirəm, səhət də körlədir. Yəni, həyat minimumları nəyimiz varsa, o bizi qan eləməlidir. Daha çoxuna əldə eləmək istəyiriksə, daha çox səy eləməliyik, çalışmalıyıq. Şairi xilas eləyən onun yaracılığıdır. Yaracılıq qədər insanı xilas eləyən... Mən deyərdim, insanı xilas eləyən odur. Yaracılığına məşğul onda, mənsub olduğun cəmiyyətlə də dil tapa bilirsən. Yaracılığın özü tapır, özünü dil tapa bilməsən. Köpə yaradır sənin üçün, bəli. Çox var idi. Belə, bu şehir kimi. Gəlsin. Bu saat gəlirəm. Oktyabrda gələcəkdim. Bağışla, biraz gecikirəm. Əlimdə biraz ömür var, biraz da qəm. Mənsiz günlərində mənimlə olduğun yerlərə get, xüsusən dəniz qırağına. Mən balıqçıdan soruş, sən məni qəşəmlə görməmsən ki, desə, görmüşəm, onda bugün gəlirəm. Məni bizə çay verən qadının yadına sal. Deyinən kök bir kişi, gözü düymə, parıltısız kişi, saçı dağınıq, adı qəşəm. Orada bir vaxt pəncərənin qabağında əyləşən görməmsən ki, desə görmüşəm, onda bu saat gəlirəm. Quşların ağzından tökülən səsə, ayağın altından nazlanan toza və yaxud küçədə qaçıb gizləndiyimiz adamlardan soruşsan ki, mən onunla bu küçədə addımlayırdım, gördünüzmü? Desələr, hə, onda elə bu an gəlirəm. Adam harada lazımdırsa, ora bir an içində də gəlmək olar. Doğru, qəşəm mənim. Evdən baxırlar. Qulu müəllim. Yaradıcılıq hansı? Yox, könül dünyamızda burada hər şey sərbəstdir. Qulu müəllim. Yaradıcılıq hansı ehtiyatın qapısıdır? Hansı? Ehtiyatın qapısıdır. Amma... Öz fikrinizi də özünüzə qaytarın. Bilirəm, mənə çox bel bağlamayın. Məsələn, bir dədə soruşurlar filan şey nədir, bir cür cavab verirəm. İndiyə qədər cavablarıma baxıram. Kimsə fikirləşər ki, ya bu yazdıqlarını oxumur. Cavabdan yarım yaxa, xaç edirəm. O bir ağlıma gəlmişdi, onu da elə düşünürdüm. Nə düşünürdüm? Onu da düşünürüm ki, ehtiyat qapıdır bu mənada ki, bayaqdan danışırıq, nədənsə xilas olmaq. Bəli.
xilas olmaq. Yəni, hər tərəf o tutub yansa, heç nə olmasa, həyatında heç nə olmasa, yaradcılıq nədir? Ağlına bir, təkcə özümün gəlmir. Bəzən həyatda elə adamlardan ağla elə bir söz işlirəm ki, o mənə bütün günü yeməyim, içməyim, əynim, başım, hər şeyi əvəz edir. Və görürəm ki, xilas elədim mən. Bir günümü, məsələn, səhər tezdən, tutaq ki, evdən çıxırsan, görürsən ki, çıxıb gedəndə. Görürsən ki, məsələn, bir uşaqdır, o biri uşağın əlindən tutub. Bir yaş fərqləri var. Üçdə oxuyan uşaq, ikidə oxuyan uşağın əlindən tutub, küçəni adladır, yolu adladır. Və bir gün insanı xoşbəxt edir. Yəni, baxırsan ki, insanlar hələ bir-birinin qədrini verir, çox istəyir. Yəni, balaca bir mənzərədir, aydındır. Və o bəs olur. Yaradcılıq insanı ehtiyat qapısı... Ədalət deyə bilirəm ki, bu fikirə qafiyədir, hə, Qulu müəllim? Ədalətin varlığına inanmıram mən. İnanmırsınız? Yox. Heç? Yox, heç. Bəzən heç. Bəzən ədalət birisi nədir? Hər kəsin öz ədaləti var. Məsələn, Çikatilo açıqlamasında deymişdi ki, mən bu 53 adamı falan səbəbdən öldürmüşəm. O qədər də ağırlı danışmışdı ki, adam fikirəcək yaşadı. Bu yazıq da indi məcbur edmişdi, 53 adamı öldürür. Hakim deyir ki, hakimin də öz həqiqəti var. O öləni də danışsaq, o da deyəcək ki, mən günahsızam, yəni belə falan. Yəni, dünyada hər kəsin həqiqəti varsa, hər kəsin öz ədaləti varsa, o çoxdur da. O, hindirlərin Allahını oxşuyur, hər evdə bir Allah. Qulu müəllim, çay quşunu nəyə ayağından tuturlar, bilirsiniz? Çay quşun, bilmirəm niyə ayağından tuturlar, amma onu bilirəm ki, kasıbın ördəyə var, ha, bu göldə batır nəsə. Sizin verdiyiniz cavabı mən şamil etdim bu fikri. Gəlin şehirlə gedək, bir balaca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Evə qaydanda. Aha, bəli. Həyat yoldaşım Tabəs üçün. Evə qaydıram, uşaqlar yatıb. Sənin də gözündən yuxu sürüşüb. Adımı əlinin içinə yazmaq, görəsən hayanla yadına düşüb. Mən sənin ən pinti dəcəl balanam. Hər gün üst başımı təmizləyirsən, məni dəli kimi sevdiyin üçün mənimlə bir qabda yemək yiyirsən. Yaşın 33-ü keçibdi çoxdan, qız xasiyyətini dəyişməmsən. 18 yaşında qaldığın üçün hələ zəmanəyə uyuşmamsan. Qadın ol, ana ol, qız olma daha. Sevginlə başıma oyun açırsan, başında 18 yaşın sevdası məni qayğılarda qoyub qaçırsan. Sevirəm mən səni bu həyat kimi, sənə sevgilərim yüccürə donda, harada şiirlərim qafiyyəsizdir, uşaqların üstünü örtmüşəm onda. Çörək su dalınca çıxmışam evdən, məni pis adamlar yüz yerdən sıxıb, evə qayıtmışam axşamlar bəzən, sevirəm söyləmək yadımdan çıxıb. Gör necə ucadı qəlbimdə yerin, sən ki aşağıda dayanmamsan, sənin haqqındadır hər sevgi şiirim. Sən bu xoşbəxtliyə inanmamsan. Təşəkkür edirik, çox sağ olun. Sağ olun. Bir şey də sizdən alalım. Həyat yoldaşını oxudu. Sığorta şiiri deyil mi? Siz onu fikirlərdiniz. Siz xəbərsiz eyni halı düşünmürsünüz. Yox, bir də deyir ki, yazdığın şiirlərin içərisində mənim şiirlərim azalıb. Yox, oxuduğun şiirlər içərisində mənim şiirim azalıb. Yox, mütləq onları düşünmək lazımdır. Çünki evindirək olardı xanımlarsız, həyat təsəvvür edilməzdir. Qulu müəllim, bir son şiirlə də yavaş-yavaş. Bugün üçün yekunlaşaq, amma inşallah tez-tez görüşəcəyik əlbəttə. İnşallah. Siz bizi çağırmasanız da biz sizin proqrama baxırıq. Yəni, davamlı olaraq. Davamlı olaraq. Biz ümumiyyətlə sizdən ikinci dəfədə efir bölüşürük. Vaxtilə Ovqatda. Qəşə müəllimlə də ikinci görüşümüzdür. Amma inanın ki, o qədər... Doğmasız mənə. Bayaq dedim də, indi ədəbiyyatı müəyyən bir kəsim baxır. Sizin proqramda ədəbiyyat var, mədəniyyət var, özəlliklə musiqi var. Özlə musiqi seçiminizdə inanırəm ki, bu sizin öz seçiminizdir. Həddindən artıq gözəldir. Və çox maraqlıdır ki, könül dünyamızda təsadüfi repertuar da olmur. Könül burada ciddi. Səhərə xanımın üzərində oxuyubsa, yadında saxlayırıq. Canlı
demek şiirleri deyirsiniz de bize hatırladırsınız ki gör ne var. O 5 il keçib, 5 il keçib ancaq siz bugün onu yaşadırsınızsa. Bəli. Çox gözəl. Tam olmasa da biraz elə bir yaddan çıxan məqamlar da olur. Çox gözəldir. Gedək. Gedək. Hara gedək buyurun. Gedək üzü biz olmayan yerə. Bəli buyurun. Çox da salıb dünyanı. Bəli. Eynəyim gözdən. Nə olar? Ağız suyuyla bitir dodaqda sözdə. Nə olar? Ölüm nə çətin işdi. Gör nə gözəl cəzam var. Dörd tərəfin köpəksə, demək mühafizəm var. Yer tərpənir tərpənsin, salınarsan budaqdan. Bir də gördün əl edir kimsə sənə uzaqdan. Nə lazım? Uzaq başı bircə otağın ola. Gecənin bir yarısı qəfə qonağın ola. Sevəsən bu gəlişi başdan ayağa kimi, küstürən də ağrıya qoynunda çağa kimi. Gedəndə könlünü də yalvar yapış apara, gün görməmiş dərsin, gün çıxmamış apara. Gedə, bir də qapından əcəl girəndə gələ, günəş xəstə dünya, şua verəndə gələ. Çox təşəkkür edirik, çox sağ olun. Qələminiz həmişə et olsun, zəkanız işıqlı olsun. Həyat, yaradıcılıq həmişə sizə dost olsun deyirəm. Çox minnətdaram gəldiyiniz üçün. Qəşəm müəllim, qulu müəllim, çox maraqlı həm söhbətsiz. Aranız bir ayrı aləmdir. Musiqi qonaqlarımız, Könül xanım, çox sağ olun. Üstən bəy, digər musiqiçilərimiz, çox sağ olun ki, bugün ruhun əlvanlığına bugün sizin vasitənizlə qoşulduq. Və xüsusilə də veriliş boyu bizi, mən çox xahiş edirəm operatorumuzdan xüsusi işıqlandırsın Kamran bəy. Veriliş boyu ayrıca bir ahəstəlik, ayrıca bir rəng, ayrıca bir ecazkarlıq gətirdi. Bir daha təşəkkür edirəm Kamran bəy sizə. Və bir gözəl şaraq musiqi ilə də bitirəcəyik. Amma bir solamız da var, mən səhv eləmirəmsə, bir çahargah rəngi olmalıdır. İstəyirsiniz, davamlı gedərik, olarmı? Çox sağ olun. Bizim sevdiyimiz şair Nəriman Həsənzadənin bu fikir yadıma düşdü, deyir. Evləndik, güya ki, hər şey səhmana düşdü. Amma əslində dəyişə-dəyişə, yəni bu fikrin məcazi mənasına sökənsək, həyat da belədir, insanlıq da, münasibətlər də belədir, deyir, dəyişə-dəyişə təkrar oluruq, təkrar ola-ola dəyişirik biz. Hər dilə baxırsan ki, gəl, öyrən, öyrət, yaşa, get. Hədi nə olsun sizin dilinizə desək. Təzəlik, unudulmuş köynəlikdir. Çox pesimiz olmayaq. Çox təşəkkür edirəm sizə və gözəl bir musiqi ilə də. Könül xanım, sözünüz var ya musiqi ilə deyəcəksiniz? Musiqi ilə deyəcəksiniz. Musiqi ilə deyəcəksiniz. Çox sağ olun. Arzu olunan qonaqsız həmişə sizi tez-tez gün dünyamızda görmək istəyirik. Çox böyük zövq aldıq. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha yaddaş musiqi qonaqlarımız bəlli oldu. Həm söhbətlərimizi bir daha təkrar üçün deyim. Ulduz jurnalının baş redaktoru, əməkdar jurnalist şair Qulu Ağsəs və Azərbaycan jurnalının poeziya şöbəsinin müdürü, şair, yazar Qəşəm Nəcəfzadə. Və verilişin əvvəlini sizlə açdıq, Qəşəm müəllim. İcazə verin sonluğu da Qulaq Səsin bir şeiri ilə bitirək. Deyir, bu dünyada Qulaq Ağsəs deyir ki, hal-hazırdakı həm söhbətimiz, bu dünyada heç kəsə bu sözü demədim. Amma o birisi dünyada soruşsalar, gözümü yumub ağzımı açacağam. Sən kimsən deyə cavab verəcəyəm. Bir yol altındakı skamiyada, oturacaqda əyləşmədiyim yoruğun bir ağacam. Doğrudan da hərdən fikirləşirsən ki, özündən başqa ham üçün yaşayırsan. Bəlkə də xoşbəxtlik budur, bəlkə də bu deyil, bəlkə də həm də budur. Bilmirik. Hər halda, sağ olun deyir gözümüzə də, salamat olmağı arzuluyuruq. Hər halda bütün yaşananlar, bütün yaşadıqlarımız suallara cavab axtarmaq üçündür. Thank you.
gözəl var, min sözə məna verər bir yol sual eylər. Gözəl var, bir sözə aciz qalar, yüz min xəyal eylər.
qaçaqdan əbri Həcər özündən ay qaçaqdan əbri Oy sənə desinlər ay qaçaqdan əbri Həcər özündən ay qaçaqdan əbri Yaman əbri